Axır vaxtlar Rusiya küçələrində belə kartlara rast gələnlər çox olur. Tacikistan, Qırğızstan və Özbəkistan vətəndaşları belə itmiş kartları götürüb istifadə etməyə çalışır və polis onları tutur. Əgər hətta bu kartlardan 300-400 rubl xərcləyiblərsə, buna görə 5 iləcən həbs cəzası kəsilə bilər. Miqrantlar xəbərdarlıq edirlər ki, belə kartlar məqsədli şəkildə küçələrə atılır. Polis belə kartları tapanları həbs edə və onlara həbsxanaya göndərilməmək müqabilində Ukraynada döyüşmək üçün müqavilə imzalamağı təklif eləyə bilər. Azadlıq Radiosunun söhbətləşdiyi Özbəkistanlı miqrant deyir ki, onun qohumunu da belə kartdan istifadə etdiyi üçün tutublar. O kartı küçədən tapmışdı və bilmirdi ki, kartda pul var ya yox. Dükana gedib və bəzi şeylər alıb. Bir həftə sonra onu tutublar. Təklif ediblər ki, Müdafiə Naziri ilə müqavilə imzalasın. Pul və mənzil söz veriblər. Muxamacon Moskva universitetlərinin birində təhsil alır. Deyir, bir neçə dəfə küçədə belə kartlardan görüb. Belə kartı Moskvada Beqavaya stansiyası yaxınlığında görmüşdüm. Videonu çəkdim ki, başqaları da ehtiyatlı olsun. Rusiya kartlarından əgər səhv eləmirəmsə, pin-kodsuz 2000 rubla qədər pul xərcləmək olar. Mağazalarda və metroda. Amma elə ilk dəfə istifadə edəndən sonra sizi tutacaqlar. Mən burada işləyirəm. Buradan keçəndə bu kartı gözüm sataşdı. Burada tələbələr təhsil alır. Kartı qəsdən bura qoyublar. Rusiyalı hüquq müdafiəçisi Valentina Çupik deyir ki, ona da bank kartı tapandan sonra saxlanan miqrantlar müraciət eləyib. O xəbərdarlıq eləyir ki, heç kim belə kartlardan istifadə etməsin. Buna görə cinayət məsuliyyəti nəzərdə tutulub və belə durumda məsuliyyətdən yaxa qurtarmaq mümkün deyil. Əgər siz başqasının kartından istifadə edirsinizsə, siz elektron vasitələrdən istifadə eləməklə uğurluq edirsiniz. Buna 2 il iş düşür. Hətta 5 manat uğurlamısınızsa, bu da qəsdən törədilən cinayət sayılır. Yəni, bunu eləyən adam deyə bilməz ki, kartın başqasına məxsus olduğunu bilməmişəm, bilmədən törətmişəm. 2024-cü ilin səhv eləmirəmsə yanvarından belə qayda tətbiq edilir ki, müqavilə ilə hərbi xidmət keçənlər cinayət məsuliyyətindən azad edilə bilərlər. Buna görə də polislər bunu cinayət törədənlərin hər birinə təklif etməlidirlər. Bu yalnız miqrantlara qarşı olan bir şey deyil. Rusiyada polisin saxladığı miqrantlara kütləvi şəkildə hərbi xidmət müqavilələri təklif edilir. Miqrasiya mərkəzlərində onlar seçim etmək məcburiyyətində qalırlar. Ya deportasiya olunmaq, ya da Ukraynada döyüşmək. Bəzi miqrantlar cəbhəyə təzyiq altında, ya da aldatma yolu ilə göndərildiklərini deyirlər. Ukraynadakı Yaşamaq istəyirəm layihəsi bildirir ki, indiyəcən Orta Asiyadan olan 7500 miqrant cəbhəyə göndərilib. Onların 1,5 mini həlak olub.